Akşamınız xeyir hörmətli izləyicilər, efirdən mən Elçin İsmayıllı. Bizə belə bir müraciət daxil olub Bakı şəhərindən. Deməli, həmin müraciəti eyni zamanda video gizli kamera vasitəsilə çəkiş ediblər. Vətəndaşları bu məsələ çox narahat edir, həm də bu açıqlayacağım məsələ bugün Azərbaycanın mental dəyərlərinə ziddir. Azərbaycanın deyək ki, müsəlman ölkəsi olduğumuza görə belə deyək de, indi deyə bilmərəm nə dərəcədə müsəlmançılığa, İslam adət-ənənələrinə əməl olunur. Ancaq bu hər halda bütün bu adət-ənənələrə ziddir. Ona görə də həmin məsələni ictimaiyyətin diqqətinə təqdim edirəm və düzdür, burada hüquq mühafizə orqanlarının adı hallanır, onları bu məsələlərdə ittiham edən tərəflər var. Ancaq hər halda mən o ittihamları səsləndirəcəm vətəndaşların dilindən gələn. Ancaq qalan məsələləri də eyni zamanda xahiş edəcəm ki, hüquq mühafizə orqanları bu məsələ ilə bağlı təcili və təxirə salınmaz tədbirlər həyata keçirsinlər. Deməli, Bakı şəhərində Nizami rayonu ərazisində Kəpəz adlı otel fəaliyyət göstərir hazırda. Bunu redaksiya yazan vətəndaş qeyd edir. Deməli, vətəndaş qeyd edir ki, həmin otel neft ayırma müəssisəsinin lap yaxınlığında yerləşir. Demək olar ki, həmin otel bu müəssisə ilə neft ayırma zavodudurmu, ya müəssisəsidirmi, bu haqda yəni, qeyd belə götürülür burada. Ona bitişik yerdə yerləşir. Deməli, həmin qurum əxlaqsızlıq yuvası kimi fəaliyyət göstərir və o əxlaqsızlıq yuvasını yerli polis və digər dövlət qurumları himayə və mühafizə edir. Çünki oradan aylıq haqq alırlar və yaxud oradan bu və ya digər formada öz maddi maraqlarının təmin etməsi üçün yararlanırlar. Vətəndaşın qeydidir. Əvvəllər həmin o deməli hörmətli redaksiya, əvvəllər həmin ekranda gizli kameraya düşən qadın Xətai rayonu ərazisində Leon adlı otel işlədirdi. Sonra həmin Xətai rayonunun polis rəisi ilə yoxsa başqa bir rayonun yüksək rütbəli məmurları ilə düz gəlmədiyinə görə, sövdələşmə aralarında alınmadığına görə oradan qovuldu. Bu qadının işi ancaq fahişəxana işlətməkdir. Yəni, bunlar ancaq belə digər ayağı sürüşkən qadınları ətraflarına cəlb etməklə burada qeyri-legal şəkildə öz bədənlərini satmaqla məşğul olurlar. Və gənclərimizi kütləvi şəkildə əxlaqını pozmaqla məşğuldur. Eyni zamanda cəmiyyətə xəstəlik yayırlar. Xahiş edir ki, bu məsələ ilə bağlı bütün kütlə informasiya vasitələri bu prosesi işıqlandırsınlar və eyni zamanda dövlət rəsmi qurumlarından bu haqda tədbir görməyi xahiş edirik. Hörmətli izləyicilər, sizdən xahiş edirik yayımı bəyənəsiniz, paylaşasınız və mən də buradan öz növbəmdə kütlə informasiya vasitələrinə müraciət edirəm ki, bu məsələni diqqətdə saxlayın və hüquq mühafizə orqanlarından xahiş edirik ki, bu məsələni araşdırsınlar və buna hüquqi qiymət versinlər. Çünki bugün ölkədə, rayonlarda demək olar ki, əxlaqsızlıq yuvalarına qarşı polis mütəmadi şəkildə tədbirlər həyata keçirilir və bunun uğurlu nəticələri də var. Bundan bağlı bizim dəlimizdə müəyyən dəlillər var. Ancaq bu, hər halda vətəndaşın müraciətidir və xahiş edirik ki, bu məsələni diqqətə saxlayasınız. İndi gəlin, keçək həmin videoya. Təşəkkür edirik. Az tanıyam ben onu. Ben diye diye dedim ki kelime sonra... Remziye kimdi? Gelen günü yapışmış o Remziye. Ezze. Ezze diye dedim ki. Remziye mi? Remziye mi canım? Çok Remziye'm var ya şimdi de öldürdü. No, sen aldın Remziye vermiyor olmaz. Ha? Olmaz ya Remziye vermiyor. Niye sen adı Bobby koydu? Onun adı. Ha, sen adı Bobby koydu. Sen Bobby. Bobby. Əslində, əslində sən o dövür içərdə. O bu şeysin əyəmə. Ürək, mən maşını o tərəfdə saxlamışam. Problem olmaz. Yox, yox, yox. Yox, çayxana, orada çayxana var, onu da var. Hə, qoymur, hə. Bu sürüm gətirim də ya. Gəl, sürüm gətirim, çay içim. Sürüm gətirim də maşını. Maşına dönmüşsün. Ondan sonra rahat ol. Onu bir sür gel, kofem burada durun, bak. Alo. Ha. Yerim məlum, babat bir yer diyem.
Yakında sen yoksa uzak. Ha? Yukarı mı indirsin evde? Yapsam. Kansal vermişsin ha? Tamam. Bile bir iç. Peşin masaj da indireceğim sen. Mən sənə ad boy vermədim, mən sənə demək istəyirəm, bilirəm. Əli, qaç ki, nə olur? Deyim, uşaq köpür çəkir, uşaq nə olar, mən söz deyim. Yığazım. Yəni, sizə bir gündə görüşürəm, o tepul da mənlikdir. 22 manat ötürə verəm, özümə də otaqda nə verərsəm, verərsəm. 22 manat da zor əl ala pulu verəcəm. Özümə nə verirsəm, ver. Neçə saat istəyirsən, aşkım? Mən düzgünlüyü istəyirəm. Mən kayfdiyəm, deyə bilmirəm, neçə saat deyə. Yox, bir saat istəyirsənsə də, bir saat. Bir saat istəyirsənsə də, bana mən sənə görə, mən sənə görə, mən sənə görə. Bir saat da 50 manata gedərəm. Amma belə gözün çatmırsa da, eş sənə görə, hörmət edirəm, gözün gəlmə dəyə balansıya. O kafirin üçün sənə görə bilmirəm. Demirəm, söhbət edirəm də. Bilirəm, o kafirin üçün özümə gəlir. Sənizin gözəlidir sənə, özümə gəlir. Səndən söhbət edəcəm. Oturmuşam da yanında. Canımı yiyərək. Mən də sənin canını yiyim. Oturmuşam da yanında. Hə, de görək, qiymətləri nədir? Rahat, ürəksə, qayfı da verəm. Hər şey de yola sağlar. Ya, sən deməklə nə qədər elədir? Evi 40 manat verəsən. Otel də mənim olsun. Rahat, vaxtsız da görüşürüz. Buradan başqa yerə gidiyorsun. Ha? Başqa yerə gidiyorsun. Yox, burada yuxarıda otel. Rahat, vaxtsız. Görüşüb çıxacaq. Rahat. Abi, qazım sən. Yığacaq, yığacaq, yığacaq sən. Bir saatə gör. Bir saatə qutaracaq mı yoxsa? Hə? Bir saat da yoxsa? Hə. Ben mən ona dedim ki, sən ona girmə. Nə olur? Heç nə. Ona da sımaq çıxır zala. Mən deyim ki, ben ondan o girməsin. Klienti alatmaq olmaz. O mənim dostumdur. Dedi, mənim dostum var, sizdən yaxşı olmasın, klientimdir. Deyib, bəs, həmişə səndən görüşmüşəm. Bu səbəbə gələn başqa xanım istəyir. İki dəfən də pulunu verib. Biri bu olsun. İki dəfən biri bu olsun, sən pulunu verirsən. Düz hərəkət var. Yox. Ha? Yox. İki dəfən 60 manat verib yaz uşaq. Dinən hə.
Ben dedim ki kızlar onlar acıyorsam o neçedir benim klientimdir. Bu sefer dedi ben devrem. İnsan diyeyim sen ben bir ilişkisin. Sabah geldiğim için pervanem falan kız istiyorum. Vermeyeceğim. Düzdü. Ha? Güzel kötü. Oh be. Kuyu yok başkası. Öze düştün mü be? Arkayla ne oldu? Yavaş daha şundan ha. Gerisiz klinide düzenmeliyorlar sağ olsun. Pıştırlar kızı pıştırlar diye. Burada da aşkım. Nasıl geçti bu çay takımı? Hiç güzel yok. Sen muskalardın, sen o takıydın. Bu kofim yoksa, sen de arasına özüme geldi bile o. Gidiyor takta iki tane. Yok yok yok. 30 saatten orada, özüme gel, uzağım. Ne var? Sen, şey, ne oldu ben? Bir müşterilerden ben yazıda bir sikiyorum. Abacım ben bir daha şey diyeyim sana, ben sana önce sözüme sana diyebilirim. Bir cümle pervan alamıyorum. Bir dersin mesela, ben açıklamı yapalım.